Məktəblilər bacarıqlarını İslamiyyədaya həsr edilən rəsm müsabiqəsində sınayıblar. Zona birinciliyində 17 rayondan sahibinə qələbə qazandıracaq 152 nümunə sərgilənir. 4-cü İslam Həmrəliyi oyunlarının təbliği məqsədi ilə təşkil olunan rəsm müsabiqəsi Respublikanın 6 zonasında uşaq və yeni yetmələrin iştirakı ilə baş tutub. Müsabiqəyə sülh, dostluq, həmrəylik, eləcə də müxtəlif idman növlərini əks etdirən əl işləri buraxılıb. Bu işlərdən deməli 6, 9, 10, 13, 14, 17, 3 yaş qrupu üzrə işlər seçilib ayrılıb. Çalışırıq ki, şagirdlərimizdə İslam oyunlarına, bu ümumiyyətlə keçirilən idman oyunlarına olan münasibəti onların öz təsvir elədikləri şəkillərdə, əsərlərində təbliğ edək. Sadalanan kriteriyaları yaratdıqları əsərlərdə daha yaxşı tərənnüm edənlər Gəncə, Naftalan, Ağdam, Şəmkir və Tovuz təmsilçiləri olub. Onlar zona yarışlarının qalibi kimi mayda Bakıda keçiriləcək Respublika birinciliyində iştirak edəcəklər. İdmana həvəsim olduğu üçün İslam Həmrəli oyunlarına aid rəsim çəkmişəm və burada bu rəsimdə mən çox şey göstərməyə çalışmışam. Ancaq mən qısa məzmunlu bir rəsim ifadə eləmişəm. Bütün yarışmacılara uğurlar arzulayıram. İnşallah onlar da hər hansısa bir yer tutarlar. Mən 3 ilə yaxındır rəsimlə məşğul oluram. Bugün də İslam Həmrəli oyunlarına görə mən şəkil çəkmişəm və müsiflər heyətindən də mükafatlandırılmışam. Bütün yarışmaza uğurlar arzulayıram. Zona birinciliyinə təqdim edilən rəsimlər həftə sonuna kimi Gəncədəki Uşaq Yaradıcılıq Mərkəzində sərgilənəcək. Leyla Şirinova, Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.